Xoş gördük hər kəsi, xoş gördük Orxan Gəmisin sadiq izləyiciləri və dəyərli dostlar. Bugünləri Orxanla hekayənin 32-ci bölümü sizlərə təqdim eləyəcəm və bugün növbəti oyunlarımıza çıxacaq dostlar. Və keçən oyunumuza bir balaca bir bildirişim olacaq sizlərə. Yeni kanalımız var, Orxan Pənəliyev kanalı və o kanalda eğitim videoları paylaşırıq dostlar və YouTube-la bağlı. Hər hansı bir çəkilişlə bağlı hansı proqramları işlədirsən və hansı proqramlar YouTube-da lazımlıdır, YouTube SEO-larını qaldırmaq və s. kimi eğitim amazlı videolar olacaq dostlar orada və mütləq abunə olun, dəstək olun dostlar. Ümidvaram ki, oradakı videoların insanlara bir xeyri dəyər. Başlayaq dostlar. Deməli, bu günləri Eybara qarşı oynayacağıq və gördüyünüz kimi artıq bizim cınağımızı dəyişib, məşqçimiz gördüyünüz kimi artıq Ronaldo'nun cınağında oynayırıq, nəhayət. Bəli, görək, bu möhtəşəm stadionda nələr baş verəcək dostlar. Görək, bu cınağda ilk oyunumuzdur. Ümumiyyətlə, indiyənəcən cınağda biz yer almamışıq və cınağda daha sürətli oynamaq imkanımız olacaq. İrəlilədik və pas da verdik, çox gözəl və cınağı açılacaq, yenidən cınağı açılacam. Pas verdi, çox gözəl və əla hərəkətlər. Əla hərəkət, bu nə hərəkət idi? Heç uyğun gəlmədi dostlar, hərəkət. Əla. Çox gözəl keçir. Əla, top ala bilmirlər bunu. Və cərmə zərbəsi vermək olar. Oy, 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 yaman sürətli driblik edirəm dostlar. Top almaq çətindir, amma passız oynayıram. Şəhərlərdə dostlarımız deyəcək ki, Orxan, niyə pas vermirsən? Bax, pas vermək lazımdır. Və cınağımızı dəyişmişik artıq. Və... O! Topsuz yıxıldım! Nə olub bu günləri buna? Bu günləri Orxana nə olub belə əzimkardır dostlar. Məncə cınağda oynadığımıza görə artıq əzimkar oynayırıq. Və pas siriyi çox gözəl, sürət yıxdıq. Of! Gör necə gövdəsini verdi qabağmayı. Əla pas gəldi və sürət yıxırıq. Sürət yığırıq və çox gözəl pas düşünmüşdüm, amma anlaşılmadı dostlar. Əla, çox gözəl sürət yığırıq. Bu dəfə artıq deyəsən, gələ bilməyəcəklər, götürə bilməyəcəklər dostlar. Zərbə və gecikdim dostlar, bəli. Artıq Orxan çox sürətli olub dostlar, fikir verirsinizsə, uçur demək olar ki, bu oyuncu. Və yenə də toxunmaq olmur ki, bu komandaya. Bəli, çox gözəl pas gəldi və əla bir pas düşündüm və çox gözəl sürət yığıram və müdafiəçi sürət çatdı. Əla pas. Yenidən pas istəyirik, çox gözəl. Əla pas və düşürülmüş bir pas. Və qayıtmadı dostlar, top qayıtsaydı bəlkə də. Əla pas, qaytarmaq lazımdır, qaytarmaq. Və yenə çatmadı ayağım. Amma yenidən ucum, dostlar. Və zərbə bu dəfə tutarlı olmadı. Sola düşdü, dostlar. Amma doğrudan da bu cınaqda oynamaq daha da kəsərli oynaya bilirəm cınaqda. Ortada o qədər də yaxşı oynaya bilmirdim. Amma qol vurmaq şanslarım azalıb, dostlar. Ortada biraz daha çox qol vura bilirdim, amma çox sürətli irəliyirəm və artıq yanımdakı müdafiəçilər keçdim. Və zərbə də vurdum. Hara vurursan axı, bu tərəfə vur da. Görürsünüz dostlar, boş qapıya vursa qol olacaq, amma vurmur. Niyə görəsə, Pilyasa vurmur dostlar. Və cınağıma qaçıram, pas istəyirəm. Qaytardım, qaçdım ucuma yenidən. Və yenidən pas istəyirəm, pas istəyirəm, axsaya düşəcəm. Və diagonal pas və topu saxladım. Çox gözəl, qaçdan müdafiəçi var, qaçdan müdafiəçi var. Müdafiəçini keçdim, keçdim amma ilişir, ilişir. Amma topu yenidən götürdü dostlar. Ola, bunlar nə qarır? Pas verə bilmədim, bir dənə. Əla. Dostlar, baskıya baxın dostlar, Barsadan. Və pas verir, amma çatmayacaq. Və çox müdafiə edədilər dostlar, hərəkət eləmək olmur. Birin keçirsən, biri gəlir. Birin keçirsən. Əla. Çox gözəl. Müdafiəçi yoxdur. İrəliyirəm və... Yamandı ya.
əla keçdim, qaldırdım. Kəllə vuran olmadı. Daha neyim axı? Və zərbə dəydi dostlar, rikoşet. Bəli, dəydi, dəydi. Baxaq bir daha. Çox gözəl keçdim və qaldırdım da qarşında müdafiəçi olmasaydı bəlkə bir dəfə də qaldırmaq lazım idi, amma dəydi, rikoşet oldu dostlar. Səhv edirəmsə dəydi və korner. Bəli. Kəllə və top qapıçının üstünə deyiriz. Görək, iyi barı uda biləcəyim dostlar. 63 dəqiqə geridə qalıb elə də. Qol vura bilməmişik, amma baskı çox gözəl. Əla pas. Amma atlar aldı. Gör necə təzikdə oynayır Barsa. Doğrudan da bəlkə də kariyera ərzində ən yaxşı oyunundan biri keçirdim, amma demişdim ki, bizi çıxartdı, Kutinyonu saldı dostlar. Bəli dostlar, oyun bitdi, bərabərə qaldıq, 0-0. Çox təəssüflər olsun ki, qol vura bilmədi və biz çıxdıqdan sonra da Barsa qolu tapa bilmədi. Amma demək olar ki, Eibarı oynamağa imkan vermədi. Baxın, qalkiper, Eibar komandasının qalkiperi çox möhtəşəm oynayıb və Real Madrid də udub və bu o deməkdir ki, artıq 3-cü ligəyə düşdük. Artıq Realla aramızda 3 xal fərq var. Baxsaq görərik ki, artıq günü-gündən yüksəlişdə dostlar, artıq kafa vuruşu 91, hızı 95, patlama gücü. Bir dənə duran topları da qalxsa, artıq 71-dir, yavaş-yavaş hərdən asmalar etmək lazımdır ki, duran topları da qalxsın dostlar. Yoxsa qalxmayacaq. Bugün ilk 11-dəsiniz, əlinizdən gələni ən iyisini yapın. İyi şanslar deyir. Bəli, kimlə oynayırıq bugünləri? Levante ilə oynayırıq dostlar. Bəli, Levante-yə qarşı oynayırıq. Və pas gəldi, çox gözəl, irəllə, oy, pası verə bilmədimi? Boş qapıya gedirdi uşaqları, pas verin, qaçın. Əla, çıxdım ucuma, pas istəyirəm, çox gözəl, irəllə, pas verdim və pas istəyirəm. Və pas vermədin, çox təəssüflər olsun ki, pas vermədin, amma buradan görə nə edəcəyik? Qarşında müdafiəçi var, müdafiəçi keçdim, çox gözəl, qaldırdım. Və vuran olmadı. Görürsünüz dostlar, basla hərdən qaldırışlar da edirəm ki, komandama kömək edim, amma yenə də alınmır. Cınaqdayamsa artıq ver. Və dəydi rikoşet. Of, çatdı topu. Və zərbə, oy, qola bax, bu pası heç gözləmirdim. İnanmırdım ki, belə bir pas verərlər dostlar mənə və kim verdi o pası, ona əhsən olsun həqiqətən də. O pası kim verdi axı? Baxaq bir daha, yəni hoppala, sinədə saxladı və möhtəşəm bir zərbə hesab açıldı Levante-yə qarşı. Gözlənilməz bir qol, bir anda top qarşıma gəldi və əlbəttə ki, oradan artıq topu vurmaq lazımdır. Bəli, açıq oynayanda Levante, bax, belə olur. Çox bizimlə açıq oynama. Of, pressing alınmadı. Biraz da qarşıda yaxalasalar dostlar, yaxşı alınacaq. Mən öz cınağımda qalım, sağa keçməyim. Artıq ligdə də səhvənimizə 5-ci və ya 6-cı qolumuzdur artıq. Və yavaş-yavaş ola bilər ki, La Liqada hətta bombardier ola bilərik. Niyə də olmasın? Və imkan verməyə getdi qapçının ağzının içində, bir dənə müdafiəçi yoxdur burada. Oger, buna baxı. Heç nədən bıraxdılar, dostlar. Burada məncə kimin səhvi var idi axı orada? Bəli, mənim səhvim, dostlar. Topu düzgün kəllə ilə ötürə bilmədim və sonda da qapımızda qol gördük, dostlar. Bir dənə səhv hər şeyin üstündən xəçirli. Vırdığım qolu da bir səhvlə şey etdik, dostlar. Bunlara baxın, müdafiəyə baxın, bunlarda saxlaya bilmirlər bunlar. Hara gedirsən? Bəli, çox gözəl uğurladım və irəliyirəm, pas verdim və pas istəyirəm, əla pas, çox gözəl düşünmüşdüm, amma bəli, sarı kart verəcək dostlar, artıq bezdim həqiqətən, artıq 10 dəqiqədir ki, top vermir Levante, bizimkilər də top ala bilmirlər. Və canlı səddəyik dostlar. Yaxşı qutardıq və sürət
Of, götürdü dostlar, çatdırdı və amma bəli, sərt oyun. Bax bu nə idi bəs? Bu sərt oyun deyildi. Əla. Əla, çox gözəl irəliləyirik. Sürət, açılın uşaqlar. Açılın. Və artıq yoruldum. Bəli, bu nə idi bəs? O top elə mənə çatmayıb. Nə patkat atırsınız? Bəli, sərt oyun var idi. Baxın, baxmır ey hakim. Hakim baxmır ey konkret. Bəli. Nə ola bunu bizə verə dostlar. Amma inanmıram ki biz 71 idi dostlar. Ona görə inanmıram ki buradan cərmə zərbəni bizə versin. Bəli, buradan məncə Messi özü vuracaq və elə gol da olacaq. Çəkilək qırağa dostlar, rahat şəkildə qoyub vursun topu. Və dəyişdirdi dostlar. Bundan cərmə zərbəsi vuran olar. Verin vurum da. Əla pas gəldi. Verdik. Yavaş-yavaş hücuma çıxırıq dostlar. Tələsməyək. Gözləyirəm siz uşaqlar. Gözləyirəm. Əla pas. Olub 2 nəfər. Güdürlər. Mümkün deyil. Nəfəs kəsib. Əla uğurladım. Sürət yığdım. İrələdim. İrələdim. Və hardan çıxdı bu? Hardan çıxdı bu? Hardan? Gol! Yox, Lucas Vazquez vura bilmədi dostlar. Uğurlamışdım. Amma bir nəfər olsaydı pas verərdim dostlar. O da bəlkə zərbə vurmalıydım elə. Dedim dəqiqləşdirim amma alınmadı. Qol vurmaq lazımdır. Artıq ikinci oyunumuzdur ki xal apara bilmirik dostlar. İmkan vermirik. La Liqada birinci yer olmaq elə belə bir şey deyil. Canavarlar da burada. Misal qırmızı kart alacaq. Mediana bilmir. Niyə görə Barça top ala bilmirik? Bu kəlləni vermək lazımdır artıq. Çox gözəl pas. Nəhayət. İrəliyirik. Və topu götürə bilmək. Bəli, biraz dəyişiklik etmək lazımdır. Dəyişiklik. Yoxsa belə getməyəcək. Heç kim tutmur bunu. Əla paslaşırıq, çıxırıq buradan. Öndə bastırırlar dostlar və müdafiədən çıxmağa çətinlik çəkirik. Və zərbə! Qol kipir çıxartdı! Bu nə idi axı? Nə gözəl açıldım, nə gözəl dəqiqləşdirdim amma topu qol kipir çıxartdı. Qol kipirlərdən çəkdiyim nə idi axı mənim? Yavaş-yavaş bir yaxşı kimi yenidən gələk uşaqlar. Yenidən gələk. Uff, gələ bilmirlər dostum, imkan verir. Yavaş-yavaş gəlin uşaqlar. Bu sərt oyundur. Bu sərt oyundur. Pas verə bilməmişdim. Yenə də sərt oyun. Hakim yoxdur bu oyunda. Əla pas verdim. Düşündüm. Pas istəyirəm. Yenidən pas istəyirəm. Əla. Pas verə bilmədim. Yenə kəllə 91-də amma kəllə vura bilmirəm. Boya görə dostlar. Sıxmaq lazımdır və çıxırlar, haradan çıxdılar. Və tək bə tək dostlar. Və top qapıda. Bu oyuncunu müdafiəçilər tuta bilmədi. Pike nə işə baxır mən bilmirəm. Roger, yenə də bax bu Roger Marti ikinci qolu vurdu dostlar. Yenə də onu tutan olmadı. Yenə də onu tutan olmadı və çox bərbad oldu həqiqətən. 2-1 artıq daha işimiz çətin olacaq. Boş qapıya. Bizim qapımız da yaxşı durmadı bu günləri. Yəni baxsaq o topu qaytarmaq olardı da ən azından. Dəhşətçilik dəqiqə. Bu şanssız günümüzdür biz. Bu cınaqda çox açıqlıqdır və ay balam, bu nə oyundu? Gələ, gələ, istəyirsən bunu? Ola, sındı oyuncu, oyuncu sındı. O əməlli başlı patkat oynayırlar, həyəcə, hakimə bax, xəbərdarlıq eləyir. Bəli, oyun bitdi. Gördüyünüz kimi dostlar, məqlub olduq. Məncə, görək dostlar, görək. Həqiqətən də nələr baş verəcək irəliyən oyunlarda. Bu gün oyuna alınmadı. Həqiqətən qol vıraxdıqdan sonra komandaları oynadı bunların. Baxsaq heç elə də yaxşı uzunları olmadı. Ancaq kontrata baxın, Ter Stegenin
bugün zəif oyunu görmək olar və bugün məncə komandada Sergio Busquets və Orxan oldu, həqiqətən də ən yaxşılardan oldu. Sadəcə komanda düzgün oynaya bilmədi. Müdafiə yaxşı oynamadı dostlar və artıq ikinci dəfə, bax bu, xalt ikisi artıq komandanı pis vəziyyətə qoydu və Valdol ilə oynayacaq. Valdol ilə oynayacaq, bugün ilk 11-dəsiniz, əlinizdən gələni edin deyir. Bəli, Levante qarşısında məğlubiyyət, həqiqətən çox pis bir məğlubiyyət aldıq və görək, bugün nə inəyəcək dostlar, Suarez var artıq ortada, Coutinho oynayır və bizim keyfimiz yoxdur. Məncə, bu oyunu buraxmaq məncə yaxşıdır, çünki keyfimiz yoxdursa, bu oyunu oynamağa dəyməz dostlar. Bəli, bu oyunu oynamağa dəyməz və Barcelona 2-0 utdu, çox gözəl bir nəticə və deyəsən biz qol atmışıq, deyəsən atmışıq dostlar qol və Ekim ayının ən yaxşı oyuncuları dostlar, biz varıq və Sergio Busquets var, bu ayda ən yaxşı oyuncular. Çempionlar Liqasının qrup oyunu olacaq dostlar və bu oyunda bizə qol lazım, çünki Çempionlar Liqasında artıq fikirləşirəm ki, bombardier olum. Və başladıq oyunumuza dostlar, görək Çempionlar Liqasında qrup oyununda növbəti... Of, yaxşı qutardıq dostlar. Topu necə ayağından çıxartdı? Necə çıxartdı ayağından? Sarı kartım var dostlar. Sadəcə avantaja buraxıb. Məncə sarı kart verəcək. Müdafiəçilər top ala bilmir, ya bizdə? Baxın, gəlmişəm arxaya, bu top alın da bir yaxda süründürür sizi burada. Barsan müdafiəçi, bəli, bir yaxda bu epizoda görə. Baxsaq, bir anda çıxartdı top, baxın. Bir anda oyuyur, çox vəhşicəsinə, həqiqətən də. Mən də aqressiyalı oynayacam, artıq yetər artıq. Mənlə sərt oynayırlar, qoy mən də biraz sərt oynayacaq. Baxın, işte top ala bilmirlər, ancaq elə patkat atırlar. Başqa variant yoxdur top alsınlar. Ancaq elə patkat atsınlar, oynasınlar. Aldı topu. Ay, getdi qola. Ola, bunlar nə var? Oya, torna, nə inirsiniz siz? Nə işlə məşğulsun? Futbolda gələ bilə sinirlərə ki, hakim olasın dostlar. Baxın, bir-birinə girdi 5 dənə oyuncu, bir dənə oyuncunun əlində qalmışdı və bezdim artıq həqiqətən. Və budur, qırmızı kartla oyundan qovulduq dostlar. 9-cu dəqiqədə. Bəli dostlar, hesab 1-1 oldu. Çox təəssüflər olsun ki, həqiqətən də səbirli davrana bilmədim və qırmızı kart aldım. Və bu, çox o qədər də bizim üçün önəmli bir oyun deyil dostlar. Yəni, əsas playoffda belə səhvlərə yol verməmək lazımdır. Baxsaq görərik ki, Norlensland komandası neyi var oynadı həqiqətən. Yəni 30% Barcelona 30% topa sahib olub. Yəni oyunda qalsaydı daha çox bəlkə də əsəbləşə bilərdik. Və bax bu gözəl bir nəticə dostlar. Chelsea məğlub olub qrupda və baxaq görək qrupdakı vəziyyətə və yenə də gərginlik davam edir dostlar. Yenə də qrupdan çıxmamaq şansımız belə var. Və növbəti oyunda artıq bəlli olacaq. 89 dərəcəmiz var. İrəliyək dostlar növbəti oyunumuza. La Liga'da Real Betis'ə qarşı oynayacaq. Bugün ilk 11-dəsiniz. İyi şanslardır. Bəli. Görək nələr baş verəcək. Və başladıq oyunumuza. Bizə qol lazımdır. Başqa variant yoxdur. Artıq neçə oyundur ki biz hal itiririk. Əla, yaxşı ki gəldim topu götürdüm. Əslində mənim cınağım deyildi. Yəni, yenə gəlib topu oradan götürməyə bacardım və irəlilədik, sürət yığırıq, şanslı dostlar və bunların əlinə topu, baxın, patkat atmağa vaxt axtarır. O deyirəm də patkat axtarmağa, ax, nəsə dostlar, pas verim, əla, əla və pas verdim və vırdı, qol aldı, bəli! Kimdir axı bu? Kimdir? Kimdir bu? Kante, bəli! Bax, bunu gözləyirdi komanda, bax, bunu gözləyirdi dostlar. Orxan, bax, bu pası verməliydi. Həqiqətən də oyun başlayandan, baxın, necə sərt oynadı və düzdür, burada topu ala bildi, amma burada da ki, möhtəşəm pas idi həqiqətən də və bizə qol lazımdır, başqa variant yoxdur. İndi Barcelona əgər müdafiəyə oturarsa, çox pis olacaq dostlar, artıq komandamız oynamayacaq. Bəli, pas sirik, pas sirik, çox gözəl, pas sirik, pas sirik, ver, ver,
Ver pası da, ver pası da, ver pası da. Ora niyə verirsən axı? Alın uşaqlar topu, qoymayın getməyə. Şansdır. Bəli. Ver. Çox gözəl pasdır və yenidən bir dənə pas verəcəm. Vuracaq, gol olacaq. Bəli! Bu dəfəsə Suarez. 2 pas. Birini sağdan verdim, birini soldan verdim. Bax bu oyunu istəyirəm mən uşaqlardan. Oyunçulardan bax bu oyunu istəyirəm. Bax lazım belə oynasalar, iti oynasalar, tez zamanda kontrataka çıxsalar möhtəşəm olacaq dostlar. Bəli. 2 pas verdi dostlar. Hələ də gol vurmamışıq. Cınaqda da ancaq pasdır da. Yəni daha çox pas verməklə yadda qalırıq. Və açılırıq. Açılırıq uşaqlar. Topu alın. Və getdilər yenə. Əla, çox gözəl topu götürdü və sürət yığdım və irəliləyirəm. Bəli, artıq mənə çatmağa onun getdi qara tutdayana. Və düz qaçıram. Və zərbə də vurdum. Qaçmağa yer qalmamışdı artıq. Çatmışdı. Bəlkə də dribl ilə keçmək də olardı. Vay, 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 vay. Əla, getdim mən uşaqlar cınağıma. Uşaqlar... Ah, gedə bilmədim. Və pis bir yerdə top itirdim. Bəli. Uşaqlar 2-0-dır və məncə oyunu döndərməkləri bunların mümkünsüzdür. Və dəqiq oynayarıqsa yaxşı olacaq. Və pas edirik. Pas edirik. Və zərbə necə çıxardır axı bunu? Bunu necə çıxardır? Gəlişinə zərbələri necə çıxardır? Mən onu anlaya bilməmişəm dostlar. Baxaq, komanda bu günləri doğru, of, qəşəy pas idi və baxın, necə çıxartdı, top oyuncunun dalından gəldi, topu çıxartdı. Məni yandıran bax budur, dostlar. Və kəllə vura bilmək, bəli. Və pas edirik, pas edirik, əla. Və bir dənə pas edirik, opala! Pas edirdim amma, vermədi, zərbə vurdu. Kornerdən yaralana bilmirəm, dostlar, nəyə görəsə? Kornerlərdən yarana bilmirəm. Əla! Gəlmişəm müdafiəyə, kömək elədi və pas da verdim. Qaçdım hücuma dostlar. Görün, hara gəlib çıxmışam və buradan hücuma gedənə kimi mənim nəfəsim kəsiləcək dostlar. Bəli, amma çox yaxşı bir hücum ola bilər dostlar. Və bu hardan çıxdı? Qol vuracaq idi, bu hardan çıxdı? Niyə görə axı? Bəli, nə baş verir? Time bitdi. Görün, çəkdim, artıq qapıya tayam, qol vuracam. Haradan gəldi, çıxdı dostlar. Mən deyəsəm, bugün qol vura bilməyəcəm dostlar. Əla paslaşma və deyəsəm, burada qol iyi gəlir. Qol iyi gəlir, çox gözəl pas və güdürlər də, imkan vermirlər də ona. Yerimi dəyişirəm dostlar, hərdən gəlirəm, sağa keçirəm. Bəli, sarı kart var. Mən düzəlməyəcəm dostlar, mən düzəlməyəcəm. Mən bu patqatla istəyirəm top almaq ilə o oyun həyəcanı mənim şeyi artıq bir təhər edir. Hər oyun kart alıram dostlar, hər oyun. Bəlkə də ən çox kart alan oyuncu Barcelona'da mən. Artıq ikinci sarıya risk eləməyəcəm. Əlimi nolikdən çəkim dostlar. Nolik üstündə əlimi saxlamayın kontri. Əla pasdır, bu pası heç kim heç kimə vermir. Qaç vur onu. Vur Suarez, vur Suarez, vura bilmədi. Amma... Ötürən olmadı dostlar, vura bilmədi. Boş qapıya verdim, vura bilmədi dostlar. Heç nə yox idi, heç nə yox idi. Bəli, burada ikinci sarını verə bilməz. İkinci sarını verə bilməz, çünki adi bir pozisyon idi və yaxşı qutardı. Yəni, patqat deyildi, sadəcə toxunuş var idi. Və 58-ci dəqiqə dostlar, bir qolda vurmaq istəyirik, şansdır, Betis pis vəziyyətdədir dostlar və qol vurmaq lazımdır. Və çox gözəl, sürət yığırıq, irəliyirik və çatdılar artıq. Buna baxı. Bunlar elə bir ki, xəmirləri bunların şeylə yoğurulub, patqatla yoğurulub. Ancaq şüxdəri gidi patqat deyə, buna baxın. Gəldilər, patqat atırlar. Bəli, burada biraz yavaş oynayın. Qaçmaq lazım deyil. Patqat atdı və bəli.
qaçmaq lazımdır. Yavaş-yavaş. Bax belə cəzalandırmalıdır bunu. Heç nə xəbərdarlıq edir, heç bir şey yoxdur deyir. Və indi bura pas gözləyir. Görək də. Hələ pas. Hələ pas verdim. Heç kimə çatmadı. Hələ pas yenidən çıxartdım oradan topu və pas istəyirəm. Və tutmadı zərbə. Qəşəy tutsaydı qol olardı dostlar. Of, saxlaya bilmədim amma. Ot bizimdir, pas verdim. Qaçdı hücuma. Qaçdı hücuma. Və pas istəyirəm. Pas istəyirəm. Bax, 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 burada pas istəyirəm. Bax, bax, bax. Əla pas. Və hordan gəlir çatırı. Elə bil məni izləyirlər dostlar. Bəli, amma utduq, amma məncə Barsa bu gün yox idi meydanda. Sadəcə qələbəni biz qazandıq. Amma Barsa oynamırdı konkret. Yəni 2-0 utduq, amma Barsa topa sahib ola bilmədi dostlar. Və Real Madrid, Atletico Madrid uduzub, Real yenə udub dostlar, gördüyünüz kimi. Realla aramızdakı xal artıq 6 xala bərabərdir və bu deməkdir ki, 2 oyun dalbadal Real gələk məğlub olsun ki, biz Realı keçək dostlar. Bəli, İspaniyol oynayacağıq növbəti oyunumuzu. Bir gün ilk 11-dəsiniz, əlinizdən gələni edin. Doğrudan çox gözəl qollar vurdu keçən oyunda. Komandamız və verilərimizə baxaq görək, hələ də 90 olmamışıq. Və məncə gələn bölümdə artıq dərəcəmiz 90 olacaq. Bugünkü bölümümüzdə bu qədər dostlar. Ümidvaram videonu bəyənərsiniz və bir gözəl like edərsiniz. Gələn bölüm möhtəşəm olacaq. Çünki gələn bölümdə El Clasico olacaq. Və gələn bölümün tez gəlməsini siz isə dostlar like etməyi unutmayın. Hər 1000 like-dən bir növbəti bölümləri sizlərə təqdim edəcəm. İyi butonundan isə yeni kanalımıza abunə ola bilərsiniz, dəstək ola bilərsiniz. Eğitim kanalı olaraq fəaliyyət göstərəcək. O kanalda sırf dostlar eğitim olaraq videolar paylaşacağıq. Məsələn, hansı proqramları işlətmək lazımdır YouTube-da, YouTube SEO-ları necə qaldırmaq olar, qayıt videoları necə etmək olar və hansı proqramlarla necə işləmək olar və belə videolar sizlər üçün orada paylaşacağım. Ümidvaram ki, orada da maraqlı paylaşımlarımız olar. Ona görə də dəstəyinizi əsirgəməyin. İ butonundan dərhal həmin kanalda abunə olun. Özünüzdən müğayət olun. Allah umanında gələn videolarımıza görüşərik. Sağ olun dostlar.